Füzuli rayonunda 15 yaşlı qızın zorlanmasında şübhəli bilinən şəxs həbs edilib. Bu barədə o xazın sorğusuna cavab olaraq Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, təqsirləndirilən şəxs barəsində Füzuli rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda faktla bağlı Füzuli rayon polis şöbəsində araşdırma aparılır. Qeyd edək ki, sosial şəbəkələrdə 15 yaşlı qızın zorlanaraq hamilə qalması barədə məlumatlar yayılıb. Anası onun təcavüzə uğradığını deyib. Hadisə Beyləqanın kəndlərindən birində baş verib. Yeniyetmənin anası iddia edib ki, qızına kənddəki qonşusu 38 yaşlı kişi təcavüz edib.